Milli Elmlər Akademiyası rəyasət heyətində elm gününün nəticələrinə həsr olunan tədbir keçirilib. Tədbiri giriş sözü ilə Akademiyanın prezidenti Akademik Akif Əlizadə açaraq bildirib ki, elm gününün keçirilməsi alimlərimizin gərgin əməyi, birgə fəaliyyətinin məntiqi nəticəsidir. Alim Azərbaycanın elm cəmiyyətinin belə bir günün keçirilməsi ilə bağlı tarixdə bir neçə dəfə təşəbbüs göstərdiklərini qeyd edərək, nəhayət 2018-ci ildə ölkə başçısı tərəfindən elm gününün təsis edilməsi ilə bağlı sərəncamın imzalandığını və bu addımın alim və mütəxəssislər tərəfindən böyük sevinclə qarşılandığını vurğulayıb. Alim son zamanlarda akademiyada əldə olunan nailiyyətlərə də toxunub. Ölkə başçısının sərəncamı ilə yaradılan Milli Elmlər Akademiyası Yüksək Texnologiyalar Parkından söz açan akademiya prezidenti bu müəssisədə elmin kommersiyalaşdırılması ilə bağlı ciddi tədbirlərin görüldüyünü, rəqabət qabiliyyətli məhsulların istehsal edildiyini, gənclər üçün innovativ şəraitin yaradıldığını qeyd edib. Bildirib ki, rəhbərlik etdiyi qurumda yaradılmış magistratura pilləsi gənc kadrların elmə cəlb olunmasında xüsusi əhəmiyyətə malikdir. Akademiyada ilk dəfə olaraq ali təhsilin ikinci pilləsi olan magistraturanın təşkili bu qurumun tarixində ən mühüm addımlardandır. Akademiyada fəaliyyət göstərən alimlərin elm metrik göstəricilərinin yüksəldiyini, dünyanın nüfuzlu, yüksək istinad indeksli jurnallarda dərc olunan məqalələrin sayının artdığını deyən alim, bu kimi nailiyyətlərin regionlarda da əldə olunması üçün zəruri tədbirlərin görülməsini məqsədə uyğun olduğunu diqqətə çatdırıb. Gənc tədqiqatçılar üçün mövzu müəyyənləşdirərkən dünya elminin inkişaf tendensiyalarının nəzərə alınmasının vacibliyini önə çəkib, müasir mövzularda multidisiplinar tədqiqatların aparılmasının zərurliyini qeyd edib. Akademik çıxışının sonunda tarixi gün münasibəti ilə bütün elm ictimaiyyətini təbrik edib, onlara gələcək fəaliyyətində uğurlar arzulayıb. Sonra çıxış edən akademiyanın vitse prezidenti akademik İsa Bəyli, akademiyanın yubiley tədbirlərində müxtəlif elmi konfranslarda ölkə başçısının Azərbaycan elminin inkişafına yönəlmiş çıxışlarının, qəbul etdiyi taliyə yüklü sərəncam və qərarların, ziyalılara göstərdiyi diqqət və qayğının nəticəsi olaraq bu gün cəmiyyətdə alimin nüfuzunun xeyli artdığını, bütün elm sahələrində ciddi nailiyyətlər əldə edildiyini bildirib. Tədbirdə akademiyanın akademik katibi, akademik Rasim Əli Quliyev bildirib ki, institut və təşkilatlarda uzun müddət ərzində bu tarixi gün ilə əlaqədar hazırlıq işləri görülüb, tədbirlər planı hazırlanıb. Qeyd edib ki, elm günü çərçivəsində müxtəlif formatlarda innovativ tədbirlər, konfrans və dəyərli masalar təşkil olunub, gənclərlə görüşlər keçirilib. Alim elmin maliyyələşdirilməsi ilə bağlı təkliflərini irəli sürərək qeyd edib ki, bu istiqamətdə prioritet elmi problemlərə xüsusi önəm verilməli, hədəflər üzrə yüksək ixtisaslı kadrlar hazırlanmalıdır. Gənc tədqiqatçılar ölkə və beynəlxalq səviyyəli qrant layihələrdə fəal iştirak etməlidirlər. Tədbirdə çıxış edən Biologiya və Tibb Elmləri bölməsinin akademik katibi, akademik Əhliman Əmiraslanov elm gününün qeyd olunmasını akademiyanın həyatında əlamətdar hadisələrdən biri kimi qiymətləndirib, tədbirin uğurlu nəticələrlə yadda qalacağına əminliyini ifadə edib. Elm və Təhsil Baş İdarəsinin rəisi, akademiyanın müxbir üzvü Əminə Ağasadıqov elm gününə həsr olunan müsabiqələr və onların nəticələrindən söz açıb. Akademiyanın magistraturasında təhsil alan tələbələr arasında Magistr 2019 müsabiqəsinin keçirildiyini, müsabiqədə 35 magistrantın iştirak etdiyini deyib. Alim akademiyada ilk dəfə olaraq keçirilən 69 gənc qadının namizədliyinin irəli sürüldüyü Gənc Qadınlar Elmdə müsabiqəsi haqqında da məlumat verib. Qeyd edib ki, əsas məqsəd akademiyada çalışan gənc qadınların elmin müxtəlif sahələrində apardıqları tədqiqatları, əldə etdikləri nailiyyətləri stimullaşdırmaq və onların elmin inkişafında rolunu daha da artırmaqdır. Həmçinin elm gündə elmin populyarlaşdırılması sayəsində səmərəli fəaliyyətə görə Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyəti mükafatı üzrə qalibin adının açıqlandığını qeyd edib. Natiq bildirib ki, elm günü çərçivəsində keçirilən hər bir müsabiqəyə təqdim olunan işlər ekspert şuraları tərəfindən şəffaf və obyektiv şəkildə təhlil edilib, qaliblər mükafatlandırılıb. Akademiyanın vitse prezidenti, akademik İradə Hüseynova elm gününün öz işini uğurla başa vurduğunu qeyd edərək, hər kəsi bu bayram münasibəti ilə təbrik edib. Bu günün akademiyanın institut və təşkilatlarında həyata keçirilən layihələr, aparılan elmi tədqiqatlar və əldə olunan nailiyyətlərin geniş ictimaiyyətə çatdırılması, eyni zamanda gənclərdə elmə marağın formalaşdırılması istiqamətində mühim töhfələr verdiyini vurğulayıb. Tədbirin sonunda çıxışlarla bağlı müzakirələr aparılıb, elmin inkişafına dair bir sıra mühim qərarlar qəbul edilib. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.